Ən-Nas, İnsanlar Suresi. Bismillahirrahmanirrahim. Mərhəmətli və rəhimli Allahın adı ilə. Qul əuzu bi rabbin-nas. De ki, sığınıram insanların Rəbbinə. Məlikin-nas. İnsanların hökmdarına. İlahin-nas. İnsanların məbuduna. Min şerril vesvasil-xannas. Vəsvəsə verənin, Allahın adı çəkiləndə isə hövlündən geri çəkilən şeytanın şərindən. Əl-ləzî yuvəsvisu fī sudurin-nas. O şeytan ki, insanların ürəklərinə vəsvəsə salır. Minəl-cinnəti vən-nas. Cinlərdən də olur, insanlardan da.